Üç növ qorxu varımızdır bizim. Biri adi insanlara aiddir. Ki insanlar günahlardan qorxar. Ümumiyyətlə günah insanı qardaşlar qorxaq edər. Günahkar insan qorxaq olar. Cinayətkar insan qorxaq olar. Bu ümumidir. Amma o ki gəldi bu dini məsələlərə, bəndəçilikdə birinci növ qorxu budur ki, adi insanlar, möminlər günahlardan qorxarlar. İzah olundu, günahların nəticəsindən qorxarlar. Əməllərinin nəticəsindən qorxarlar. Bu birinci növ qorxudur. İkinci növ qorxu ilahi övliyalara aiddir. Yəni səviyyəsi yuxarıdır. O bundan ibarətdir ki, ilahi övliyalar həmişə özlərin müqəssir bilərlər, qorxarlar, olmaya bəndəçilik vəzifələrimi yerinə yetirməkdə nöqsanlarım olubdur. Bundan qorxarlar ilahi övliyalar. Olmaya Allaha yaxşı bəndə olmadım, olmaya vəzifələrimi yerinə yetirə bilmədim, nöqsanlarım oldu. Allaha bəndəçilikdə nöqsanlardan qorxarlar. Bu ilahi övliyalara aiddir. İlahi övliyalarda bu qorxu olar. Üçüncü növ qorxu Əhl-i Beytə aiddir. Ümumiyyətlə çox yüksək səviyyədə olan bir məsələdir. Bu Allahın əzəmətindən qorxmaqdır. Bu məxsusdur Əhl-i Beytə. İmam-ı Həsən-i Müstəba əleyhissalam dəstəmaz alanda rəngi saralardı. Sual eləyəndə, ağa niyə bu hala düşürsən? Məzmunun, Həzrəti Mövla Əmirül-Mömin əleyhissalam namaz halında titriyərdi. İlahi peyğəmbərlər, Əhl-i Beyt əleyhimussalam bu cür eydilər. Sual eləyəndə cavabları bu idi ki, mən əzəmətli Allahın huzurunda dayanıram. Mən onunla həm söhbət olacağam, onun huzurunda dayanacağam. Allahın əzəmətindən qorxmaq. Bu necə əldə olunur? Bir tərəfdən Allahı o qədər əzəmətli görürlər, o qədər böyük bilirlər, Allahı o qədər gözəl dərk ediblər, Allahın əzəmətini dərk etdikdə, özlərin bu əzəmətin qarşısında heç bilirlər. Bu əzəmətin, bu böyüklüyün qarşısında çox kiçik, çox həqir bilirlər və nəticədə qorxu əldə olunur, qorxurlar. Bu Əhl-i Beytə məxsus olan qorxudur. Dünyəvi misal istəyirəm buna vuram. İnsan əzəmətli, böyük şeylərin qarşısında həyəcanlanır. Ya istər böyük şəxsiyyətlərin qarşısında, onlarla həmsöhbət olanda, ya məsələn, gedir görsən uca bir binanın, qüllənin üzərinə çıxdıqda, əzəmətli dağlarla rastlaşanda, görürsən, qarşılaşdığı əzəmətin qarşısında özün kiçik bilir. Ona təsir edir. Dünyada bu cür misalları vurmaq olar. O ki, Əhl-i Beyt Allahın əzəmətini dərk edirlər ki, bizlər onu dərk eləmirik. Allahın əzəmətini dərk etdikdə özlərinin nə qədər kiçik olduqlarını, həqir olduqlarını dərk edirlər və bu dərk etmədən qorxu doğur. Bu müsbət qorxulardır. Allah'ın verirəm öz izzəti kərəminə bizləri Allah'tan qorxan bəndələrindən qərar versin.